Gün səhər Ukraynanın Sumi vilayəti Rusiya qüvvələrinin dron hücumuna məruz qalıb. Şahid tipli dronlardan biri Romni şəhərində məktəb binasını dağıdıb. Nəticədə 4 nəfər həlak olub, 3 nəfər yaralanıb. Odessa'da taxla anbarlarından biri drondan vurulub. Ukrayna tərəfi Rusiya qüvvələrinə məxsus 11 pilotsuz uçuş aparatının məhv edildiyini bildirib. Kırımda Ruslara məxsus Bastion Gemelihnə sahil raket kompleksi partladılıb. Bu kompleksdən Ukrayna üzərinə Onyx tipli raketləri buraxıldığı bildirilir.